Bismillah. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Sizlərlə kanalımda yenidən görüşdüyümdən məmnunum. Bu dərsimdə mən sizlər üçün ingilis dilində sərbəst danışmağınıza yardımcı olacaq dərs təqdim edəcəm Allahın izniylə. Dərsimiz 27-ci dərsdir. Öncəki dərslərin statistik göstəriciləri çox böyükdür. Bu onda xəbər verir ki, siz böyük maraqlı dərslərimi izləyirsiniz. Bütün dərslərimi izləyən, bəyənən və şərhlər bölməsində dəyərli fikir və təkliflərini, xoş sözlərini yazan hər bir şəxsə ayrı-ayrılıqla təşəkkürümü bildirirəm. Sizlərdən rica edirəm kanalıma dəstək olmaqla davam edəsiniz. Yəni bəyəndiyiniz dərsləri like edib linklərini tanıdığınız şəxslərlə paylaşmaqla davam edəsiniz. Mən də söz verdiyim kimi inşallah ki, həm bu mövzuda, həm də digər mövzularda dərsləri məmnuniyyətlə hazırlayıb sizlər üçün təqdim edəcəm Allahın izni ilə. Nəzərinizə çatdırım ki, bu dərslər yanaşı həm də rus dilində sərbəst danışmağınıza yardımcı olacaq dərslər, eləcə də digər mövzularda dərslər sizlər üçün kanalımda təqdim etmişəm. Buyurub playlistlər bölməsinə keçid edib, həm bu mövzunun, həm də digər mövzuların ilk dərsindən başlamaqla bütün dərslərdən ardıcı olaraq yararlana bilərsiniz. Bilirsiniz ki, kanalımdakı conversation dərslərin formatına uyğun olaraq mən sizlər üçün 3 hissədən ibarət olan dərs təqdim edəcəm Allahın izni ilə. Dərsimizin ilk hissəsində mən öncəki dərslərdə ev tapşırıqları təqdim etdiyim suallar, cümlələrdən bəzilərinə qarışıq formada ingilis dilində ekranlarınıza gətirəcəm və sizlərdən həmin cümlələri Azərbaycancaya tərcümə etmək rica olunacaqdır. Sizin düşünməniz üçün bir qədər zamanınız olacaq və bu zaman bitdikdən sonra sizlər üçün düzgün tərcümə ekranlarınıza gətiriləcəkdir. Bununla da siz müəyyən etmiş olacaqsınız ki, təqdim edilmiş cümləni düzgün tərcümə etdiniz ya yox. Bilirsiniz ki, mən həmçinin tələffüzləri sizlər üçün təqdim edirəm ki, ola bilsin ingilisini yeni öyrənən izləyicilər olsun və tələffüzdə çətinlik çəkən izləyicilər olsun. Mən məhz həmin şəxsləri nəzərə alaraq həmçinin tələffüzü də sizlər üçün nəzərinizə çatdırıram ki, öyrənməyinizin asan olmasını təmin edə bilim. Əgər mən bununla nail ola bilərəmsə, mən bundan məmnunum. Beləliklə, dəyərli izləyicilər, əgər hazırsınızsa, öncəki dərsləri izləmişsinizsə, buyurun, bismillah deyib keçid alaq bugünkü dərs üçün təqdim edəcəyim ilk cümləyə. I am sure. Mən əminəm. Nice to see you. Sizi gördüğümden memnun oldum. The thing is, iş ondadır ki, never say never. Heç vaxt, heç vaxt demə. Take your time.
Tələsməyin. Let us clean everything up. Gəlin hər şeyə aydınlıq gətirək. We have no time for games. Bizim oyun üçün zamanımız yoxdur. Lucky you. Sənin bəxtin gətirdi. How does this touch me? Bunun mənə nə aidiyyatı var? You may depend upon him. Siz ona güvənə bilərsiniz. As far as I remember, mənim xatırladığım qədər I'll be back in a couple of minutes.
Bir neçə dəqiqədən sonra qayıdacağam. You appear to forget. Görünür, siz unutursunuz ki. She reminds me of her sister. O mənə öz bacısını xatırladır. Could you speak up a bit? Biraz ucadan danışabilirsiniz. Thank you. That's very kind of you. Teşekkür ederim. Siz çok nezaketlisiniz. I gave none. Mən sustum. Mutually. Karşılıklı. In brief, kısacası.
accepting. İstisna olarak Değerli izleyicilerim, dersimizin ilk hissesini memnuniyetle sizler için təqdim etdim. İndi isə keçid olarak dersimizin ikinci hissesine. Dersin bu hissesinde mən sizler için Azərbaycanca bəzi cümleleri təqdim edeceğim. Hansılar ki, mən önceki derslerdə sizler için təqdim etmiştim. Həmin cümlelerden bəzilərini karşı formada ekranlarınıza getireceğim. Azərbaycan dilinde ve sizlerden həmin cümleleri İngilizceye tercüme etmek rica olunacaktır. Yine sizin düşünmeniz için bir kadar zamanınız olacak ve bu zaman bittikten sonra düzgün tercüme ekranlarınıza getirilecektir. Gördüğünüz gibi ben hem birinci hissede hem de ikinci hissede ümumiyyətlə conversation derslerində eləcə də rus dilində sərbəst danışmanıza yardımcı olacaq. Derslerde sizler için təqdim etdiyim cümleler gündelik istifadə edilən cümlelerdir. Hansılar ki siz bu ifadeleri gündelik hayatınızda, məişət hayatınızda və yaxud iş hayatınızda istifadə edə biləcəyiniz cümlelerdir. Ümid edirəm az ders təqdim olunmayıb, az cümleler istifadə olunmayıb və bu təqdim edilmiş cümleleri istifadə etməklə sizler fikrinizi hər hansı istənilən bir situasiyada fikrinizi tam olarak ifadə edə bilərsiniz. Beləliklə, dəyərli izləyicilər, buyurun keçid alaq dərsimizin ikinci hissəsinə. Mən əminəm. I am sure. Sizi gördüğümden memnun oldum. Nice to see you. İş ondadır ki the thing is hiç vakit hiç vakit demem. Never say never. Tell us, man.
Take your time. Gəlin hər şeyə aydınlıq gətirək. Let's clean everything up. Bizim oyun üçün zamanımız yoxdur. We have no time for games. Sənin bəxtin gətirdi. Lucky you. Bunun mənə nə aidiyyatı var? How does this touch me? Siz ona güvənə bilərsiniz. You may depend upon him. Mənim xatırladığım qədər As far as I remember Bir neçə dəqiqədən sonra qayıdacağam.
I'll be back in a couple of minutes. Görünür siz unutursunuz ki you appear to forget. O mənə öz bacısını xatırladır. She reminds me of her sister. Biraz ucadan danışabilirsiniz. Could you speak up a bit? Teşekkür ederim. Siz çok nezaketlisiniz. Thank you. That's very kind of you. Mən sustum. I gave none. Karşılıklı. Mutually. Kısacası in brief.
istisna olarak accepting Değerli izleyicilerim, dersimizin ikinci sesinde memnuniyetle sizler için təqdim etdim. Ümid edirəm, təqdim edilmiş cümlələri həm İngilizcədən Azərbaycancaya, həm də Azərbaycancadan İngilizcəyə tərcümə etməkdə çətinlik çəkmədiniz. Əgər çətinlik çəkdirsəniz, rica edirəm, öncəki dərsləri təkrarən izləyin və bu dərsi yenidən izləsək, artıq inşallah ki, tapşırıqları asanlıqla yerinə yetirə biləcəksiniz. Ümumiyyətlə, eyni cümlələri bir neçə dərsdən bir təkrarən sizlərə təqdim etmək məqsədim ondan ibarətdir ki, siz hər hansısa bir cümləni müəyyən bir dərsdə tərcümə etməklə çətinlik çəksəniz, təkrarən növbəti dərslərin birində ekranlarınıza gətirildikdə artıq inşallah ki, asanlıqla tərcümə edə bilərsiniz və bunun etməyin ən asan üsulu təqdim edilmiş cümlələri dəftərlərinizdə qeyd etməkdir. Yəni, mütləq şəkildə bütün dərslərin ilk dərsindən başlamaqla ardıcı olaraq bütün dərslərdəki tapşırıqları dəftərlərinizdə təqdim edilmiş cümlələri dəftərlərinizdə qeyd edin və müntəzəm olaraq təkrarlayın ki, tapşırıqları yerinə yetirməkdə çətinlik çəkməyəsiniz. İndi isə sizə təqdim edirəm sonuncu ev tapşırığı bölməsini. Bu dərsimizin bu bölməsində mən sizlər üçün yeni cümlələr təqdim edəcəm və rica edirəm dəftərlərinizdə qeyd edərək növbəti dərs üçün hazırlıqlar görəsiniz. Yəni bildiklərinizi təkrarlayın, bilmədiklərinizi öyrənin ki, mən inşallah ki, növbəti dərs təqdim edərkən siz təqdim edilmiş tapşırıqları yerinə yetirməkdə çətinlik çəkməyəsiniz. Yəni təqdim edilmiş cümlələri tərcümə etməkdə çətinlik çəkməyəsiniz. Beləliklə, dəyərli izləyicilər, buyurun keçirək dərsimizin sonuncu ev tapşırığı bölməsinə. Don't worry, your secret is safe with me. Narahat olma, sənin sirrini heç kimə demərəm. I was ill, so I couldn't come. Mən xəstə idim, ona görə də gələ bilmədim. A surprise. Baha qiymətə. What's going on?
ne baş verir? No entry. Giriş qadağandır. I didn't recognize her voice. Ben onun sesini tanımadım. Why are you so late? Siz niye bu kadar gecikmişsiniz? I knew it all along. Ben bunu evvelden bilirdim. I am right, whatever you think. Siz ne düşünseniz de ben haklıyım. History repeats itself.
Tarih tekrarlanır. Değerli izleyicilerim, memnuniyetle hazırlayarak təqdim etdiyim dersimi ümid edirəm beğenmiş oldunuz. Eğer bu belədirsə, rica edirəm, çok büyük əziyyətlər bahasına başa gələn dersimin əziyyətinə hörmət olarak eləcə də kanalıma dəstək olmaq üçün dersimi like etməyi unutmayın. Ve eğer tanıdığınız şəxslər varsa, hansılar ki ingilis dilində danışmaqda çətinlik çəkir, həm Azərbaycanımızda, həm də xaricdə yaşayan tanıdığınız şəxslərlə dersimin linkini paylaşmağı sizdən rica edirəm. Ve eğer hələ də abunə olmamısınızsa rica edirəm kanalıma abunə olub zıngırov işarəsini seçməyi unutmayın ki mən inşallah ki Allahın izni ilə hər gün təqdim edəcəyim dərslərdən sizlərə bildirim gəlsin və sizlər dərslərə qoşulub izləyib yararlana biləsiniz və sizdən sonuncu ricam olacaqdır. Dəyərli fikir və təkliflərinizi şərhlər bölməsində yaza bilərsiniz. Ümid edirəm dərsimi bəyənmiş oldunuz. Böyük əziyyətlərlə başa gələn dərsimin əziyyətinə hörmət olaraq ümid edirəm dərsimi like etməyi unutmayacaqsınız. Bütün mövzularda kanalımda gördüyünüz kimi bir çox mövzularda dərslər təqdim etmişəm və bütün mövzularda bütün dərsləri tək başına hazırlamaq çox böyük əziyyətlər başına başa gəlir. Ekran işi, səsləndirmə, sualların tərtibatı, musiqi tərtibatı və digər montaj işləri və digər işləri tək başına görmək çox böyük əziyyətlər bahasına başa gəlir və ümid edirəm bu böyük əziyyətlər qarşılığında dərslərimi tanıdığınız şəxslərlə paylaşaraq like etməyi unutmayacaqsınız. Bu dərslik səməndən bu qədər. İnşallah ki növbəti dərslərimizdə görüşərik Allahın izni ilə. Sağ olun, salamat qalın və Allaha emanət olun.